Hoş geldiniz dostlar. Bəzi dostlarımız Bells saytında sınaq imtahanı üçün qeydiyyatdan keçə bilmirlər və yaxud çətinlik çəkirlər. Mən bugün sizə Bells saytında necə qeydiyyatdan keçmək olar, bunu izah eləyəcəm. Bunun üçün öncə saytımıza giririk. Bells saytına giririk. Gördüğümüz gibi sayta girenden sonra burada imtahanlar bölmesi var ve imtahanlar bölmesinde hansı imtahanlar keçirilecek onun siyahısı var. Mesela 25-12 ay 2016 ildə səhər saat 10'da magistr sınaq imtahanı birinci mərhələ üzrə magistr sınaq imtahanı keçiriləcək. Bu imtahanı yazılmaq üçün baxın görün burada imtahana yazıl bölmesi var. Bunun üzerine tıklayırıq. Görürsünüz burada bizdən qeydiyyat istəyir. Deyir daxil olun. Daxil olmaq üçün öncə qeydiyyatdan keçmək lazımdır. Yəni öncə saytdan qeydiyyatdan keçmək lazımdır. Saytda necə qeydiyyatdan keçə bilərik? Gəlirik burada sağda daxil olun var. Buranın üzərinə tıklayırıq. Belə bir pəncərə açılır. Bizdə əgər əvvəlcədən qeydiyyatdan keçmişiksə, bura elektron poçtumuzu və şifrəmizi yazırıq. Yox, əvvəlcədən qeydiyyatdan keçməmişiksə, qeydiyyatdan keçməmisinizmi? Qeydiyyat bölməsinə daxil oluruq. Burada ad, soyad, doğum tarixi və s. yazırıq. Mən yazıram, ad olaraq Bells yazıram. Soyad olaraq kursu yazıram. Doğum tarixi. Bells'in fəaliyyətə başladığı tarixi yazıram. Elektron poçt. Bells'in elektron poçtunu yazıram. info@bells.az. Şifrə hər hansı bir şifrə yazıram. Şifrəni təsdiqləyirəm. Telefon nömrəni yazıram. Bizim telefon nömrəmiz 055 588 88 07 və qeydiyyat. Şifrə və şifrə təsdiqi eyni olmalıdır. Yəqin şifrə yazanda biz səhv elədik. Şifrəni yenidən yazırıq. Şifrəni təkrar yazırıq. Və qeydiyyat bölməsinə daxil oluruq. Qeydiyyatdan keçdiniz, daxil ola bilərsiniz. Artıq biz qeydiyyatdan keçdik və gəlirik saytda daxil olmaq üçün daxil olun bölməsinə giririk. Burada mailimizi yazırıq. Mailimiz info@bells.az idi. Aşağıdan şifrəni yazırıq və daxil oluruq. Gördüyünüz kimi biz artıq daxil olduq öz profilimizə. Bells saytında olan profilimizə. Bu bizim profilimizdir. Burada iştirak etdiyimiz imtahanlar, kurslar, X-klub, tənzimləmələr var. Biz heç bir imtahanda iştirak etmədiyimiz üçün burada heç nə göstərmir. Şimdi biz ayın 25'i keçirilən sınaq imtahanı qeydiyyatdan keçmək istəyirik. Bunun üçün imtahanlar bölməsinə daxil oluruq. Burada açılan pəncərədən baxın göstərir ki, burada ayın 25'i imtahan keçiriləcək. İmtahana yazıl bölməsinə daxil oluruq. Burada imtahan haqqında məlumat verilir. Və aşağıda dili seçin. Dili seçirik, məsələn seçirik formal olaraq ingilis dili. İmtahana yazıl. Baxın, aşağıda yazılır ki, təbrik edirik. Təbriklər, siz artıq imtahana yazıldınız. İmtahana buraxılış vəsiqəsini çap etmək üçün, imtahana buraxılış vəsiqəsini çap etmək üçün tıklayın. Bunun üzərində tıklayırıq. Görürsünüz, artıq bizim üçün buraxılış vərəqəsi burada açıldı. Adı yazıldı Bells, soyadı kursu, telefon, imtahanı hansı imtahandır, imtahan keçirilən ünvan və kursun telefon nömrələri. Burada isə imtahana buraxılış vərəqəsi və şəxsiyyət vəsiqəsi ilə gəlin. İmtahana 20 dəqiqə qalmış, gəlməniz xahiş edirik. İmtahanda sizə uğurlar arzulayırıq. Bəli, imtahana 20 dəqiqə qalmış, biz imtahan keçirilən ünvanda olmalıyıq. İmtahana daxil olmaq üçün biz şəxsiyyət vəsiqəmizi və burada gördüyümüz bu buraxılış vərəqəsini kağız formasında çap eləyərək şəxsiyyət vəsiqəmizdən birlikdə gətirməliyik ki, biz imtahanda iştirak edə bilək. Bunun üçün bunu çap eləyirik. Bunu çapa veririk. Ctrl P. Açıldı.
Biz print eləyirik və bunu çapdan çıxarırıq. Bax belə. Yəni əgər biz məsələn burada deyək ki, imtahana yazıldıq, amma yəni yadımızdan çıxdı burada imtahana buraxılış vərəqəsinin üzərinə tıklamağa. Əgər yadımızdan çıxıbsa, biz profilimizə daxil oluruq. Yuxarıda sağda profil. Burada baxın, bizim hansı imtahan üçün qeydiyyatdan keçmişik, həmin imtahanı göstərilir. Burada buraxılış vərəqəsi var. Bunun üzərinə tıklayırıq. Həmin buraxılış vərəqəsi yenidən burada açılır. Və imtahanında iştirak elədikdən sonra hardasa 5 iş gün ərzində bizim imtahanda iştirak elədiyimiz nəticələr sayta yüklənir və biz balımıza, nəticəmizə, profilimizə daxil olaraq burada baxa bilirik. Profilimizə daxil olanda burada imtahan nəticəsi, necə ki buraxılış vərəqəsi yazılıb, burada bir də imtahan nəticəsi açılır və onun üzərində tıklayanda yaranır. Onun üzərində tıklayanda artıq bizim imtahan nəticəmiz açılır və biz imtahan nəticəsinə orada baxa bilirik. Ona görə əziz dostlar, siz saytda qeydiyyatdan keçəndən sonra qeydiyyatdan keçdiyiniz e-mail adresinizi və şifrənizi unutmayın ki, sonra siz imtahandan sonra öz nəticənizə sayta daxil olaraq baxa biləsiniz. Çünki siz əgər öz nəticənizə baxmaq istəyirsinizsə imtahandan sonra mütləq olaraq saytda öz profilinizə daxil olmalısınız. Çünki imtahandan sonra sizin nəticələriniz sizin profilinizə yükləniləcək. Və həm də qeydiyyatdan keçəndən sonra, yəni bu qeydiyyatla profilinizə daxil olaraq saytımızda olan digər xidmətlərdən də istifadə edə bilərsiniz. Məsələn, burada onlayn kitabxana var, bundan istifadə edə bilərsiniz. Onlayn imtahanlardan istifadə edə bilərsiniz. Və yaxud kursumuzda hər hansı bir tədbir keçiriləndə bu tədbir X klubun daxilində keçirilir. Həmin X kluba daxil olaraq həmin tədbirə yazıla bilərsiniz. Bu qədər. Sizə imtahanda uğurlar arzulayıram. Diqqətinizə görə minnətdarım.